Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Xoş seyirlər. Buraxılış imtahanlarının qrafiki açıqlandı. Dövlət İmtahan Mərkəzi 9-cu və 11-ci siniflər üçün keçirəcəyi buraxılış imtahanlarının qrafikini açıqlayıb. DİMDən verilən məlumata görə iyunun 10-u, 11-i, 18-i və 19-unda imtahan keçiriləcək rayon və şəhərlərlə aşağıdakı cədvəldə tanış olmaq mümkündür. Cədvəli bu videonun açıqlamalar qismində görə bilərsiniz. Digər şəhər və rayonlar üzrə imtahanlar, o cümlədən əvvəlki illərin məzunları üçün qəbul imtahanları istimaiyyətə əvvəlcədən məlumat verilməklə növbəti həftə içi günlərdə keçiriləcəkdir. Qeyd edək ki, hər hansı bir səbəbdən 9-cu, 11-ci sinif buraxılış imtahanlarında iştirak edə bilməyən cari ilin məzunları üçün sentyabr ayından yenidən buraxılış imtahanları keçiriləcək və həmin şəxslərin yükün attestasiyası aparılacaq. Lakin ümumi 9 illik və tam 11 illik orta təhsil bazalarında, kollecilərdə, eləcə də ali təhsil müəssisələrində sənəd verən abituriyentlər müsabiqədə iştirak etmək üçün şəhər və rayonların qrafikinə uyğun keçiriləcək imtahanlarda iştirak etməlidirlər. Bu imtahanlarda iştirak etməyənlər ali və orta ixtisas təhsil müəssisələri müsabiqəsinə buraxılmayacaqlar. Xatırladaq ki, 10, 11, 18, 19 iyun tarixlərində şəhər və rayonlara uyğun 9-cu sinif üzrə buraxılış imtahanları, 11-ci sinif üzrə buraxılış imtahanları, ümumi 9 illik orta təhsil bazasına kollecilərdə qəbul olmaq istəyən cari və əvvəlki illərin məzunları üçün qəbul imtahanları. Azərbaycan dilindən fərqli dildə təhsil alan 9-cu və 11-ci sinif şagirdləri üçün Azərbaycan dili dövlət dili imtahanları keçiriləcək. Həmişə olduğu kimi, cari il məzunları bitirdikləri məktəbin yerləşdiyi yerə uyğun rayonda və ya şəhərdə imtahan verirlər. Əvvəlki illərin məzunları isə şəxsi kabinetlərində faktiki yaşadıqları ünvanı qeyd etdikləri halda, yaşadıqları ünvanın aid olduğu yerə uyğun, əks halda şəxsiyyət vəsiqəsinin qeyd olunmuş ünvanın aid olduğu yerə uyğun rayonda və ya şəhərdə imtahan verirlər. Sumqayıt şəhəri və Abşeron rayonunda yerləşən məktəblərin 9 və 11-ci, Bərdə rayonunda yerləşən məktəblərin isə 9-cu sinif şagirdlərinin ümumi sayı hərəkət intensivliyinin azaldılması məqsədilə 2 imtahan gününə bölünüb. Cədvəldə bu hal müvafiq olaraq 1-ci hissədə adlandırılıb. Yenidən xatırladaq ki, cədvəl bu videonun açıqlamalar qismində qeyd olunub. Məcburi keçkin rayonlarının məktəblərində təhsil alan şagirdlər bitirdikləri təhsil müəssisəsinin yerləşdiyi şəhər və rayonların imtahan gününə uyğun tarixlərdə imtahan verirlər. Xüsusi məktəblərin, internat məktəbləri, Tüslov adasında yerləşən məktəb, cəzaçəkmə müəssisələrində yerləşən məktəblərin şagirdləri üçün imtahan istimaiyyətlə əvvəlcədən məlumat verilməklə növbəti həftənin sonlarında keçiriləcəkdir. İmtahana buraxılış vərəqləri hər imtahanın günündən 5 gün əvvəl Dövlət İmtahan Mərkəzinin saytında yerləşdiriləcək. Təbib sədri həftə sonu ilə bağlı vətəndaşlara müraciət etdi. Biz vətəndaşlardan xahiş edirik ki, gələcəkdə həftə sonu bu tiplə karantin sərtləşdirilmələri olsa, yüz-üz xidmətinə olan xırda çağırışların çox olmaması üçün dərmanların alınması və s. kimi məsələləri əvvəlcədən həll etsinlər. Bunu Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı bildirib. Həftə sonunda yüz-üz xidməti olan çağırışların sayı artdığı üçün ünvanları çatmada çox az ləngimələr oldu. Bunu etiraf etməliyik. Gecikmələrin səbəbini açıqlayan Təbib sədri qeyd edib ki, təcili yardım xidmətlərinin işçiləri gündəlik olaraq ünvanlara gedir, COVID-19 ilə bağlı müayinələr aparır və nümunələr götürürlər. Müayinələrin cavabı bəlli olduqdan sonra isə pozitiv çıxan xəstələr xüsusi rejimli xəstəxanalara təxliyə edilirlər. Təcili yardım xidmətinin digər briqadaları isə digər xəstəliklər üzrə çağırışlara gedirlər. Lakin küçəyə çıxmaq qadağası ilə əlaqədar vətəndaşlar ən kiçik şikayətlər üçün də təcili yardıma müraciət ediblər. Bununla əlaqədar olaraq gündəlik çağırış sayı 800-ədək artıb. Sərt karantin qaydalarının tətbiq edildiyi şənbə və bazar günlərində Azərbaycan vətəndaşlarının çox ciddi həmrəli nümayiş etdiyini deyən Ramil Bayramlı əlavə edib ki, əksər insanlar karantin qaydalarının tələblərinə ciddi şəkildə əməl edib. O, buna görə Azərbaycan vətəndaşlarına təşəkkür də edib.